Rusiyanın Wagner xüsusi hərbi şirkətinin başçısı Yevgeni Prigojin iyunun 24-ü gecə saatlarında hərbiçiləri ilə birlikdə Rusiyanın Rostov şəhərinə daxil olub. В настоящий момент мы пересекли во всех местах государственные границы. 25 minli ordu ilə bütün dövlət sərhədlərini keçmişik, Moskvaya doğru hərəkət edirik. Sərhədlərdə olan hərbçilər bizi qarşılamağa çıxdılar, bizim döyüşçüləri qucaqladılar. Sona qədər gedəcəyik, hazırda Rostova daxil oluruq. Biz uşaqlarla müharibə aparmırıq, uşaq qatili deyilik. Uşaqları öldürən Şoyqudur, o 18 yaşlı uşaqları döyüş meydanına atır. Bir neçə dəqiqə öncə Rusiyanın baş qərargah rəisi Valeri Gerasimov təyyarələri havaya qaldırmaq və mülki əhali arasında hərəkət edən kolonlarımıza atəş açmaq əmrini verib. Onlar artıq bir il yarımdır ki, Rusiyanın da dinç sakinlərini məhv edirlər. Onlar üçün mülki vətəndaşları öldürmək heç nədir. Своих мирных граждан вместо того, чтобы воевать с противником. Səhər saat 7:30 radələrində Telegram kanalında video paylaşan Yevgeni Prigojin artıq Rostovda olduqlarını bildirib. Wagner özəl hərbi şirkətinin rəhbəri ələ keçirdiyi hərbi dairələrdən birində İnguşetiyanın keçmiş rəhbəri, hazırda isə Rusiya Müdafiə Nazirinin müavini olan Yunus Bekyevkurovla və Rusiya Silahlı Qüvvələrinin Baş Qərargah rəisinin müavini Vladimir Alekseyevlə görüşüb. Prigojin generallarla hədələyici tonla danışıb. Мы сюда приехали, мы хотим получить начальника генштаба и шайбу. Пока их не будет, мы находимся здесь, блокируем город Ростов. O, Yunus Bekyevkurovun və Vladimir Alekseyevin diqqətinə çatdırıb ki, Müdafiə Naziri Sergey Şoygu və Baş Qərargah rəisi Valeri Gerasimov saxlanılıb, hərbi məhkəmə qarşısına çıxarılmayana dək Wagnerçilər hərəkətlərini dayandırmayacaqlar. Rostovdakı hərbi obyektlər, o cümlədən aerodrom nəzarət altındadır. Biz bura gəldikdə bir çox məlumatların doğruluğuna əmin olduq. Rusiya böyük bir ərazisini itirib. Ölən hərbçilərin sayı yuxarı qurumlara təqdim olunan hesabatdan 3-4 dəfə çoxdur. Televiziyalardan insanlara verilən məlumatlarda bildirilənlərdən isə 10 dəfə çoxdur. Qeyd edək ki, mümkün terror aktlarının qarşısının alınması məqsədi ilə Moskva və Moskva vilayəti ərazisində antiterror əməliyyatı rejimi tətbiq edilib. Bu barədə Rusiyanın Milli Antiterror Komitəsi məlumat yayıb. Qeyd edək ki, bu bölgələrdə antiterror əməliyyatı rejimi ilk dəfə olaraq tətbiq edilir.